danışmağa söz tapmıram. Elmara Güllü atanı milli qəhrəman elədilər. Bunu edənlər ermənidir. Elmara Güllü atan da ermənidir. Bunun başqa adı yoxdur. Elmara atılan güllə dövlətə atılıb. İnsanlar isə buna sevinir. Bəzi jurnalistlərin yazdıqlarını oxuyanda adam dəhşətə gəlir. Bu sözləri Günün Səsi infoya açıqlamasında suiqəstə məruz qalan Gəncə Səhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevin qardaşı Şahmar Vəliyev deyib. Sayta danışan Şahmar Vəliyev baş verən bu cinayətlə bağlı medianın yanaşmasından narazılığını ifadə edib. Bu insanları düşündürməli olan bir hadisədir. Çünki dövlətin məmuruna güllə atılıb. Amma bəzi ermənilər buna başqa cür don geyindirirlər. Cinayətkarı qəhrəman elədilər. Qardaşının durumu ilə bağlı danışan Şahmar Vəliyev onun səhətin düzəldiyini deyir. Yaxşıdır, düzəlir, hər hansı bir təhlükə yoxdur. Şahmar Vəliyev sonda olayın baş vermə səbəbindən xəbərsiz olduğunu da vurğuladı.